sonra gecənin üçdə bir hissəsi qalan vaxt Allah Subhanahu-Taala'nın hər alt səmaya enməsi, bunu başqa cür izah edə bilərəm, elmi ilə, yoxsa zati sifəti ilə? Yo, Allah Subhanahu-Taala həmişə elmi ilə hər yandadır. Allah Subhanahu-Taala elmi ilə hər yandadır. Allah Subhanahu-Taala bilir nə var. Lakin hədisdə gəlib, necə biz qəbul edirik, necə gəlib, zatı ilə. Zatı ilə. Zatı ilə. Çünki əhlüsünə var, cəmaq əqidəsi budur. Çünki fırradanlar deyirlər ki, elmi ilə düşür. Yoxsa hələ belə başqa misaldır, yoxsa mələkləri düşür və s. Yəni, qüdrəti və s. Bunlar hamısı batıl fikirlərdir. Yəni, sahabilərin əqidəsi deyil tabinləri. Allah Subhanahu Taala nazil olur gecənin üçdə biri dünyanın səmasına. Necə biz bilmirik? Onlar deyirlər ki, yaxşı, əgər başqa şeylərdə gətirilər şübhələr. Deyirlər, yaxşı, əgər hələ desə gecənin üçdə biri dünyanın həmişə hər tərəfində olur daima. Onda elə çıxır ki, Allah Subhanahu Taala dünyanın səmasında da özünüz də deyirsiniz ki, Allah əşdədir. Necə başa düşək? Ərzən şübhəni. Amma cavab verirsən ki, Subhanallah, sən bunda Allahı oxşatdın məxluqa. Bizə görə hələdir. Allaha görə hələ deyil. Allaha vaxt aid deyil. Biz bilmirik. Biz sadəcə ispat edirik. Nə gəlib? Dörd dəhşətlə oxşatmamaq, inkar etməmək, başqa məna verməmək, bir də keyfiyyətin soruşunmaq. Özü də, müşkül məsələ nədir bu məsələdə? Onlar ki, bizi ittiham edir ki, bu nə deyil? Allah-u Teala gecənin üçdə biri nazir dünyanın səmasında. Ol birisinin öz kitablarında bundan da dəhşətli şeylər var. Məsələn, Allah subhanahu taala göyə ki, əuzu billah, nazil ol yerə. Yenə biz deyirik dünya səmasına. Amma deyir ki, yox, nazil olur yerə İmam Hüseyn qəbrin ziyarət edir. Sonra əllə görüşün olan, əllə. Əllə. Qüdrətlə yox. İspat ilə əli. Əllə görüşür, oturur, onun kravatda söhbət edirlər. Yəni, belə uydurma cəfəngiyyatı daşıyan adam bizi ittiham edir ki, bu nədir? Allah gecənin üçdə biri dünya səmasına nazil olur. Ona görə çox var, o bidət əhli bilsəydi, öz kitablarında nə yazılıb? Əhlüsünlə ittiham eləməzdilər. Bilməməzliklərinə görə ittiham eləyirlər. Amma bilmirlər ki, özlərində bundan daha beş bətərdir. Aydın.